Salam değerli izləyicilərim, sizə Maçlar qəsəbəsində yola yaxın həyət evini təqdim edirəm. Videomu sonunda izləməyi, bəyənməyi unutmayın. Ev Maçlar qəsəbəsində Oliqarx Plaza Şadlıq Sarayının yaxınlığında yerləşir. Magistral yolla cəmi 100 metr məsafəsi var. Ev 2 sotun içərisində yerdən 8 daş kürsüdə tikilib. Padvala hər iki tərəfdən giriş qoyulub. Həyəti tamit daşlarla döşənilib, əkin üçün əlavə sahə saxlanılıb. Ev 4 otaq 120 kvadrat həyət evidir. Hər tərəfi yaşayış sahəsidir. Qiyməti də çox münasibdir. Videonun sonunda qiymətini qeyd edəcəm. Bu evin koridorudur. Koridoru çox geniş, rahatdır. Evin bütün aboyları vurulub. Dairəvi qoşa daşla tikilib. İstilik sistemi kombidir. Bu evin mətbəxi. Daxil olan zaman koridora sağda mətbəx yerləşir. Soldan birinci otaqda da zaldır. Qalan gördüyünüz otaqlarda yataq otaqları. Bu evin zalıdır. Qaz, su, işıq daimi fasiləsizdir. Bu evin yataq otağıdır. Evin sənədi icranın sərəncamıdır. Birbaşa kupçaya gedən sənəddir. Bu evin hamam tualetidir. Evin qiyməti cəmi 57.000 manatdır. Real alıcı olsa qiymətə də razılaşma oluna bilər. Əlavə sualınız varsa qeyd elədiyim nömrədən əlaqə saxlayın. Bu kimi videoların davamını izləmək istəyirsinizsə kanala abunə ola bilərsiniz. İzlədiyiniz üçün çox təşəkkür edirəm.